Ədliyyə Nazirliyi azad edilmiş ərazilərimizdə ədliyyə və məhkəmə fəaliyyətinin bərpası, o cümlədən bu sahədə xidmətlərin əlçatanlığının təmin olunması məqsədi ilə ədliyyə işçilərinin Ağalı kəndində innovativ texnoloji dəstək əsasında sakinlərə səyyar xidməti təşkil olunub. Ədliyyə xidmətlərindən heç bir yerə getmədən və sənəd toplamadan yararlanması imkanları Zəngilan rayonunun Ağalı kənd sakinləri arasında böyük rəğbətlə qarşılanıb. Bu növ fəaliyyətin həmçinin asan xidmət çərçivəsində göstərilməsi də nəzərdə tutulur. İctimai təbliğatı ilə tələbatlığı ilə seçilən mobil notariat tətbiqi vasitəsilə son dövrdə aparılmış yüzlərlə notariat hərəkəti məhz həmin ərazilərdən müraciət edən vətəndaşları əhatə edib. Bir çox dövlət orqanlarının informasiya resursları ilə inteqrasiya olunmuş Əliyyə Nazirliyinin informasiya sistemləri vətəndaşlardan əlavə sənəd tələb etmədən xidmətlərin yerində dərhal göstərilməsini mümkün edir. Notariat qaydalarının keçirilməsidir. Ədliyyət Nazirliyi tərəfindən bütün xidmətləri siz bizə öz kəndimizə bəzən görürdüm, biz harasa şəhərlərə, rayonlara üstürdüm. Amma indi əksinə, siz özünüz gəlmişsiniz bura, bizim kənddə bu xidmətləri həyata keçirirsiniz. Və biz kənd cəmatı olaraq sizə öz təşəkkürümüzü bildiririk.